Ermənistan silahlı qüvvələrinin birləşmələrinin 90-dan artıq döyüş mövqeyi eləcə də bir neçə strateji əhəmiyyətli mövqeylər silahlı qüvvələrimiz tərəfindən nəzarətə götürülüb. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi polkovnik Anar Eyvazov Qarabağda antiterror əməliyyatları ilə bağlı keçirilən briefing zamanı deyib. Ermənistan silahlı qüvvələrinin birləşmələrinin 90-dan artıq döyüş mövqeyi və strateji əhəmiyyətli mövqeylər nəzarətə götürülüb. Onun sözlərinə görə qarşı tərəfin 7 hərbi nəqliyyat vasitəsi, 4 minatanı, 1 tankı, 2 piyadaların döyüş maşını və xeyli sayda silah-sursatı qənimət olaraq ələ keçirilib.